Bakı-Qazax magistralının Şəmkir rayonunun ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib, ölən və xəsarət alanlar var. Hadisə Şəmkir rayonunun Könüllü kəndi ərazisində baş verib. Qarşı-qarşıya gələn iki minik avtomobilinin toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib, üç nəfər xəsarət alıb. İlkin ehtimallara görə qəzaya yağışlı hava şəraitində sürət həddinin aşılması səbəb olub. Hürriyyə Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Şəmkir.